Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Xankəndidə xunta rejiminin təxribatçı SSG oyunu başlayıb. Xəbər verir ki, Xankəndidə yaşayan ermənilərin heç də hamısı bu təxribatçı SSG-ni qəbul etmir və buna etiraz olaraq küçəyə çıxıblar. 500-dən artıq insanın toplaşdığı meydanda Samvel Babayanla Hayk Xanumyan da var. Erməni politolog və ekspertlərin fikrincə, Xankəndidə yaranmış bu fikir ayrılıqları daha da qızışarsa, ermənilər arasında toqquşma qaçılmaz olacaq.